Bu binə Zavrat bir qəsəbəsində Nəsbə Zeynalov küçəsində 11 iki mərtəbəli binada artıq yararsız vəziyyətdədir. Hər gün çür dağılır, nəm yağış yağanda yağışlar evlərə verir. Evlərdə çata mələ gəlir, uşaqların başına tökülür. Binanın ortası yatıb aşağı düşüb, bənd gedib arxıya. Yəni, gözləyirik bu gün sacaq sabah otacaq. Zamadı evlərinə ha, belə tetlə bir şey çəkib təkər qoyub yağış yağmasın, yağış verməsin içəri. Şüşəbətlər keyfiyyətini itiribdi. <laughs> yəni taxtada bir taxtalıq qalmayıbdı. Çürük taxtalardı. Allahın numunə diyanıq bunların hamısı burada.